Biz indi bütün sərhəd boyunca yerləşmişik. Bütün sərhədlərdə hərbi hissələr yaradılmışdır. Müharibədən keçən il yarım ərzində biz gecə-gündüz çalışmışıq ki, ordumuzu daha da gücləndirək, daha da müasir silahlarla təchiz edək, sərhəd boyunca bütün əlverişli mövqelərə sahib olaq, yerləşək və buna nail olduq. Və 6 ay bundan əvvəl Hadrutda birinci komanda hərbi hissəsi açılmışdır. Bugün Kəlbəcərdə ikinci komanda hərbi hissəsi açılır. Növbəti komanda hərbi hissələrinin açılması nəzərdə tutulur və bu silahlı birləşmələrdə minlərlə azərbaycanlı xidmət edəcəkdir. Və bu bizim gücümüzü daha da artıracaq. Müharibədən sonra bugün Azərbaycan ordusu daha güclüdür. Həm təchizat nöqteyi nəzərdən, həm döyüş qabiliyyəti nöqteyi nəzərdən. Ona görə biz bundan sonra da ordumuzun inkişafı üçün ciddi addımlar atacağıq. Ən müasir silahları almaq üçün yeni kontraktlar imzalandı və bu kontraktlar artıq icra olunur. Yeni silahlar, ən müasir texnika Azərbaycana gətirilir və gətiriləcək.